Dələduzluqda ittiham olunan Munkiz uşaq bağçasının direktoru Həvva xanım Rüstəmovanın cinayət işi üzrə məhkəmənin növbəti prosesi keçirilib. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Leyla Əskərova Məmmədovanın sədrliyi ilə keçirilən prosesdə zərər çəkənlər ifadə veriblər. Zərər çəkmiş qismində tanınmış Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondunun nümayəndəsi mülki iddia ilə çıxış edib. O, fondun adından Həvva xanım Rüstəmovaya qarşı 32 min manatdan çox mülki iddia qaldırıb. Təqsirləndirilən Həvva xanım Rüstəmova Dövlət Sosial Müdafiə Fonduna 32 min manatdan çox ziyan vurub. O, 92 nəfəri əmək müqaviləsi olmadan işlədib və məcburi dövlət sığorta haqqını ödəməyib. Sizdən xahiş edirik ki, mülki iddiamızı təmin edəsiz. Həvva xanım Rüstəmova mülki iddianı qəbul etməyib. O, işə götürən kimi bütün öhdəliklərini yerinə yetirdiyini deyib. Məhkəmə mülki iddianı icraata götürüb. Prosesdə ifadə verən zərər çəkən Zərifə Osmanova işi verilmiş elandan tapdığını söyləyib. Mənə dedilər ki, bir ay təcrübə keçməlisiniz. Başlanğıcda bu səbəbə görə işləmək istəmirdim. Bağçada müəllimlərin sayı uşaqların sayından çox idi. Sonra qəbul edib müəssisənin Neftçilər filialına təcrübə keçməyə getdim. Daha sonra bir həftəlik onun Qara Qarayev filialında çalışdım. Əmək haqqı olaraq 2 ay 400 manat, sonra 600 manat maaş alacaqmı dedilər. Amma nə pul gördüm, nə də əmək müqaviləsi. Ona görə də işdən ayrıldım. Zərifə Osmanova onu da əlavə edib ki, işə girmək üçün verdiyi pulu tələb etdiyi üçün onu otaqdan qovublar. Mən və bacım işə qəbul üçün ayrılıqda 4000 manat pul vermişik. Biz o pulu təcrübədən sonra qalıb çalışmaq üçün vermişdik, amma pulu geri istəyəndə Həvva xanım bizi otaqdan qovdu və dedi ki, rədd olun. Mənə cəmi 3000 manat pul qaytarılıb. Bununla bağlı polisə də şikayət etmişəm. İndi qalan 1000 manatımı tələb edirəm. Həvva xanım Rüstəmova zərər çəkənin ifadələrinə münasibət olaraq bildirib ki, Zərifə Osmanovanın bağçada olan autizmli və digər xəstəliklərdən əziyyət çəkən uşaqlarla işləmək üçün təcrübəsi yoxdur. Buna görə də onu işdən çıxarıb. Məhkəmənin növbəti iclası mayın 19-na təyin olunub. Qeyd edək ki, təqsirləndirilən şəxs zərər çəkmiş şəxslərə vurduğu maddi ziyanın bir qismini ödəyib. Eyni zamanda zərər çəkmiş şəxslərin bir neçəsi ilə barışıq əldə olunub. İş üzrə Dövlət Sosial Müdafiə Fondu zərər çəkmiş kimi tanınıb. Xatırladaq ki, Baş Prokurorluğun yaydığı məlumata görə Munkiz Məhdud Məsuliyyətli Cəmiyyətində yol verilən qanunsuzluqlarla bağlı Nizami rayon prokurorluğunda istintaq edilən cinayət işi üzrə MMC-nin direktoru Rüstəmova Həvva xanım İmamət qızı Cinayət Məcəlləsinin 178.2.2, 178.2.3, 178.2.4 qulluq mövqeyindən istifadə etməklə təkrarən və xeyli miqdarda dələduzluq və 308.1-ci vəzifə səlahiyyətlərindən sui-istifadə maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barəsində həbs qətimkan tədbiri seçilib. Sonradan onunla bağlı olan həbs qətimkan tədbiri ev dustaqlığı ilə əvəz olunub. Munkiz uşaq bağçasının fəaliyyəti dayandırılıb.